Bu görüntülər sosial şəbəkələrdə paylaşılıb və həqiqətən də çox təsirli görüntülərdir. Ukrayna xalqı da hər nə qədər bildik, öz torpaqlarını qorumaq üçün cəsarətlə vuruşsa da, onlarda da müəyyən qədər hərbiçi olsa belə insani hisslər daha çoxdur, nəinki ruslarda. Ruslar tam qaydasız və qeyri-insani şərtlər altında döyüşürlər. Amma Ukraynalıların biz bu addımından da əslində onların bir həm də xalq olaraq xarakter cəhətlərini görə bilərik. Rusiya-Ukrayna müharibəsinin davam etdiyi bir zamanda döyüş meydanından maraqlı görüntülər yayılıb. Belə ki, Ukrayna ordusuna məxsus pilotsuz uçuş aparatı Rusiyalı yaralı əskəri öldürmək əvəzinə ona yardım edir. Zitelegraf yazır ki, həmin anın görüntüləri Ukrayna ordusunun 54-cü briqadasının tərkibinə daxil olan K-2 batalyonu tərəfindən çəkilib və yayılıb. Ukraynaya məxsus PUA Rusiyalı hərbçilərin mövqeyinə hücumdan sonra sağ qalanların axtarışı ilə məşğul olarkən sözü gedən yaralı əskəri aşkar edir və PUA-nın olduğu yerə əl bombası atılsa da Rusiyalı əskər həyatda qala bilir. O daha sonra sürünərək gizləndiyi yerdən çıxır və kameraya işarə edərək öldürülməməsini istəyir. Təbii ki, bu görüntüləri izləyənlər buna cavab olaraq PUA-nı idarə edən operatorlar ona kömək etmək qərarına gəlirlər və yaralı əskərə su və səngərdən Ukrayna mövqələrinə tərəf necə gedə biləcəyinə dair qeyd göndərirlər dron vasitəsilə. Videodan rusiyalı əskərin üzərində olan ağrı kəsicini özünə iynə ilə vurduğunu da görmək mümkündür və rusiyalı əskər bu yardımın qarşılığında təşəkkür edir, dronu izləyərək Ukrayna mövqələrinə tərəf gedib onlara təslim olur.